Özünü məşğulluq proqramı az təminatlı ailələrin həyat şəraitinin yaxşılaşdırılmasına, onların işlə təmin olunmasına, bunun üçün fərdi təsərrüfatlarını, bizneslərini qurmağa, eləcə də kiçik və orta sahibkarlığın inkişafına xidmət edən uğurlu sosial layihələrdən biridir. Son 2 ildə Sabirabad rayonunda bu proqrama qoşulanların 150 nəfəri mal və materialla təmin edilib. Sabirabadda özünə məşğulluq proqramına qoşularaq biznes ideyalarını uğurla müdafiə edən 40 nəfərə 80 baş mal qara verilib. Bilal İsmailov da onlardan biridir. O, proqram çərçivəsində iki başına ilə təmin olunub. Artırmaq üçün çox gözəl heyvanlardır, damazlıq heyvanlarıdır. Bununla bağlı məqsədim odur ki, yaxşı heyvanlarını artırım, kiçik biznes artırım. Proqram iştirakçılarına əsasən iri buynuzlu malqaranın verilməsi heyvandarlığın inkişafına da şərait yaradır ki, bununla ət və süd məhsullarının istehsalı artır. Heyvandarlıq təsərrüfatı yaratmaq niyyəti olan Olacalı kənd sakini Füzuli Qasımova ilkin mərhələdə dövlət dəstək olub. Gələcək donanışımızı qurmaqdan önce bizə hal-hazırda 2 dənə iri buynuzlu heyvan veriblər. Yavaş-yavaş zaman ayılıyor, inşallah öz biznesimizi də qurarıq. Heyvanların baş sayının artırılması üçün Sabirabad rayonunda əlverişli şəraitin olduğunu bildirən Ulacalı kənd sakini Talih Axundov isə mövcud imkanlardan yararlanmaqla malqaranın bəslənilməsində və artırılmasında heç bir çətinliyin olmayacağını deyir. Bu sahədə kifayət qədər təcrübəsinin olması da onun kiçik təsərrüfatçıdan böyük fermerə çevrilməsinə imkan verəcək. Məşğulluq mərkəzinə müraciət elədim, öz müsül iş axtarırdıq. Mənə təklif olundu ki, heyvandarlıqla torpaq sahəm varsa heyvandarlıqla məşğul ola bilərsin. Mən də böyük məmnuniyyətlə onu qəbul elədim. Otlaq sahəmiz var, əkin sahəmiz var. Bu günləri öz bağçamızı əkmişik. Sabirabad rayonunda ötən il biznes planlarını uğurla müdafiə edən 91 nəfərin aktivlərlə təmin olunması artıq yekunlaşıb. Bu il kurslarda iştirak edib öz biznes planlarını uğurla müdafiə edən 64 nəfərdən 59-u artıq mal və materiallarla təmin edilib. Hazırda isə 32 nəfər təlimlərdə iştirak edir. Elnur Ələkbərov, Fərid Fəyəzoğlu, Rəşidə Zülfüqarova, Xəbərlər.